Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. İravandaki tümün çarşamba günü noyabrın 23'üne planlaştırılan sammiti ərəfəsində müxalifətdə olan Milli Demokratik Qüt Partiyası təşkilata və İşxalçı Rusya Prezidentinin Ermənistana səfərinə etiraz aksiyası keçirib. Moderator az xəbər verir ki, bu barədə Azadlıq Radiosunun Erməni Xidməti və Telegram kanalları məlumat yayıb. Erməni Milli Azadlıq Hərəkatının qəhrəmanı sayılan faşist Qaregin Rüjdenin abidəsi önündən hərəkətə keçən aksiya iştirakçıları anti-Rusiya şuarları səsləndiriblər. Rusiya düşməndir. Kim düşməndir? Hərbi blok üzvü olan Ermənistana heç bir dəstək vermir. Eyni zamanda müxalifət partiyasının üzvləri bildiriblər ki, qeyri-dost. Hətta düşmən kimdir üzvü ölkələrin liderlərinin, xüsusən də Rusiya Prezidenti Putinin Ermənistana səfəri layiqli etirazla qarşılanmalıdır. Plakatlarda Belarus Prezidenti Aleksandr Lukaşenkonun da arzu olunmaz elan olunmasına çağırışlar da görünüb. Aksiya iştirakçıları Ukrayna bayraqları da qaldırıb və Ukraynaya işq olsun. Qəhrəmanlara işq olsun. Şuarları səsləndirilib. Digər mənbələrin məlumatına görə çərşənbə günü noyabrın 24-ü saat 13:00-da müxalifətçilər, eləcə də vətəndaş cəmiyyətinin nümayəndələri yenidən etiraz aksiyaları keçirmək niyyətindədirlər. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.